Əla, başladıq. İlahi müəllimə, neçə inkişaf sahəmiz var? Hansılardır? 4 inkişaf sahəmiz var. Bəli. Birincisi fiziki inkişaf, təhlükəsizlik və sağlamlıq. İkinci idraki inkişaf. Üçüncü estetik və yaradıcılıq. Dördüncü sosial emosional. Sosial emosional, hə. Çox yaxşı. İnkişaf sahələrini nə üçün ardıcıllıqla öyrənməliyik? İlahi müəllim. Nə üçün ardıcıllıq olmalıdır? Onu Çünki bilmirəm. bir dəqiqə bir təmiz yer. Baxın bir dəqiqə bu PDF-i açaq. Çünki mən deyirəm ki, yox, bir dəqiqə. Sentyabr qayda. Aa. Bu niyə belə oldu axı? Yaxşı. Aa, belə eləyək. Baxın bir dəqiqə burada da olmalıdır. Tələsməyək, tələsməyək. Aha, budur deyirsən. Yox. Çünki biz müəllimə dedik ki, inkişaf sahələrinin standartlarını qeyd edirik. Mən sizə deyirəm ki, 2.1 nədir? 2.1 idraki inkişaf. Masa arxasında yox. O, bir dəqiqə müəllimə. Nitq Əsasən anlayır, dinləyir, arxasında rabitəli danışır və nitq etiketlərindən istifadə edir. yox, o 2.2'dir. 2.1 əşya və Hə, hadisələr iki nöqtə haqqında. əşya və hadisələri, ilkin bacarıqlarını, təsəvvürlərini Nümayiş bir de edilir. yine qaydalarına riayet edir. Əşya və hadisələr haqqında ilkin bilik və bacarıqları nümayiş etdirir. Nümayiş Yəni etmeli ve hijyena 2.2 qaydalarına riayet edir. deyən kimi biz bilirik ki, söhbət ikinci inkişaf sahəsindən gedir. İdrakdan gedir. Aydın değil mi? Ona göre biz onu Bəli, ardıcıl bəli. bilməliyik. Mən desəm ki, üçüncü inkişaf sahəmizin birinci əsas standartı nədir? Rəqəmlə də deyin onu, sözlə də deyin. Sadə bədii yaradıcılıq bacarıqları nümayiş edir. Ay sağ olun. Bəs rəqəmlə desək? 3.1. Aha. Baxın, çünki üçüncü inkişaf sahəmiz, mən qısa konkret bilməliyəm ki, estetik və yaradıcıdır. Və onun birinci əsas standartı 3.1-dir. Mən onu Bəli. qarışıq desəm, bir dəfə üçüncü inkişaf sahəsində sosial emosional desəm, bir dəfə fiziki inkişaf desəm, axı dəqiqlik harda olar? Mən nə biləcəm 3.1 nədir? Aydındır mı? Ona görə də inkişaf sahələrini ardıcıl şəkildə biz bilməliyik ki, hansı inkişaf sahəsi hansı yerdədir? Yəni belə, bir hansıdır, iki hansıdır, üç və dördüncü Düzdür. inkişaf Düzdür, hansıdır? düzdür mənim. Dördüncü inkişaf sahəmizin üçüncü əsas standartı necə adlanır? Dözümlük, Nümayiş etdirir. tolerantlıq, Hörmət, dözüm, tolerantlıq nümayiş etdirir. bəli, bəli. Bunu genişləndirin. Yani müəllimə, uşaqların bir-birinə hörmətini, dözümlüyünü, yəni bunları tərbiyəçi uşaqlara daha aydın şəkildə, yəni öyrətməlidir. Mən belə başa düşürəm. Öz yoldaşlarına qarşı münasibətdə, məsəl üçün deyirik ki, heç Azərbaycan dilində ünsiyyəti olmayan uşaq gəlir bağçaya, qrup otağına, ona qarşı hörmət nümayiş olunmalıdır. Həmin uşağa qarşı Bəli. dözümlülük nümayiş olunmalıdır. Hörmətlə yanaşmalıyıq. Biz onu kənarlaşdıra bilərikmi ki, sən bizim dildə danışa bilmirsən, sən bizlə Deyir. oynama, sən heç bizə qarışma. Hani bizim tolerantlığımız? Aydındır mı? Düzdür, Həmin uşağa düzdür. qarşı dözümlülüyün hörmətli nümayiş olunmasıdır. Çox sağ olun, müəllimə. Təşəkkür. Siz sağ olun, mənim. Sevil Məmmədova. Bəli, mənim, axşamınız xeyir. Axşamınız xeyir olsun. Böyük motor, kiçik motor və sensor motor bacarıqlar hansı inkişaf sahəmizə aiddir? Ki inkişaf sağlamlıq və təhlükəsizliyə aiddir. Böyük motor beldən aşağı olan hərəkətlərdir. Qaçmaq, hoppanmaq, yürümək. Kiçik motor isə beldən yuxarı, yəni qol hərəkətlərimiz, əl hərəkətlərimiz. Sensor motor isə toxunmaq. Yəni hiss ilə, lamsi üzvlər vasitəsilə toxunmaq, hiss etmək. Düzdür. Hansı standartımıza aiddir? 1.1. Mənim ekranda yazdığımı Bəli, görürsünüz müəllimlər. Ekranda indi yazdığımı görürsünüz. gördük mənim. Əla. Düzdür, sevin müəllimlər. 1.1 əsas standartına aiddir. İndi biz belə eləyək. Qoy qırmızı seçim. İndi biz belə eləyək, sevin müəllimlər. Hansı ki, Bəli. siz
Dördüncü məzmun xəttinin, dördüncü inkişaf sahəsinin bütün əsas standartlarını rəqəmlə mənə deyin. 4.1, 4.2, 4.3. 4.1, 4.2, 4.3. 4.3. Bizim dördüncü inkişaf sahəmizə aiddir. Dördüncü inkişaf sahəmiz necə adlanır? Emosional inkişaf sahəsi. Sosial emosional inkişaf sahəsidir. Düzdür. Sosial emosional inkişaf sahəsinin birinci əsas standartı 4.1'dir. Çünki dördüncü inkişaf sahəmi sosial Bəli. emosionaldır. Ve Bəli, 4.1 onun birinci əsas standartıdır. Necə adlanır? bacarıqlarını nümayiş edir. Ünsiyyət bacarıqları nümayiş etdirir. Bura nələr aiddir? Yəni uşaq ünsiyyət də, yəni uşağın ünsiyyət qurması, ətrafdakılarla ünsiyyəti, sonra deyim də, ilkin ünsiyyət bacarıqları formalaşır, sadə ünsiyyət qaydalarına uşaq əməl edir, yəni əməkdaşlıq qurmaqda da ünsiyyət bacarığı uşaqda formalaşmalıdır, böyüklərlə ünsiyyətidir. Bir növ uşaqların digərləri ilə, yaşıdları ilə Bəli, bir növ müəllimlər, baxın, uşağın dil açıb danışmağı. Uşağın ünsiyyəti. dil açıb danışmağı, uşağın ana deyib dil açıb danışmağı, bütün danışığın, nitqinin formalaşması aiddir 4.1-ə. Ünsiyyət bacarıqlarının nümayiş etdirilməsinə. Çox sağ olun, Turanə müəllimə. Evet. 4.2 nə ifadə edir? Bəli, mənim axşamınız xeyir olsun. 4.2 sosial həyatla bağlı bilik və bacarıqlarını nümayiş etdirir özünə məxsus tərzdə. Çox yaxşı. Bunu genişləndirin. Yəni özünə məxsus tərzdə uşaq özünü sosial həyatda özünü ifadə eləməyə bacarır. Özünə məxsus tərzdə inkişaf etdirir. Yəni uşağın sosial həyatda, deyək ki, baxın, sosial münasibətlərin uşaqlarda formalaşması, uşağın sosiallığı, əməkdaşlıq özü hansına aiddir? Əməkdaşlıq etməyi bacarırsın uşaq, yoldaşlarınla əməkdaşlıq uşağın. Sosial emosionala aiddir müəllimə. Sosial emosionala aiddir. Emosional. Bəs Bəli. uşağın kollektiv əməkdə əməkdaşlığı nəyə aiddir? Bu kollektiv əməkdaşlıq estetik və yaradıcı inkişafa aiddir. Sayda əmək bacarıqları nümayiş etdirir. 3.2-yə. Aysa 3.2'dir. Düzdür. Əgər əmək varsa mənimlə, iş varsa, hər hansı bir işin yerinə yetirilməsi varsa, bu zaman bu, hansı ki estetik və Müəllimə, yaradıcı. elə bununla bağlı bu gün qrupda biz müzakirə aparmışıq. Uşağın öz yerini yığmağı da, yatağını yığmağı. Bu fiziki inkişafa gedir, yoxsa əmək bacarığına gedir? Yəni Ancaq 3.2-yə yerini yığır. gedir. Hə, Ancaq yerini yığır. özünü ancaq yerini yığır, Xidmət, tək yerini yığır. özünə xidmət əməyinə görə biz onu təkcə fiziki inkişaf götürə bilmərik. Orada o işin yerinə yetirilməsi varsa, bu uşağın əmək bacarığıdır. 3.2. 3.2-yə gedir. Hə, mən onu tək fiziki, özünə xidmət əməyi olduğu üçün mən onu fiziki inkişaf bilirdim. Bəs yaxşı, çox gözəl bir yerə toxundunuz. Nə zaman Aha. özünə xidmət əməyini fiziki inkişaf, nə zaman estetik yaradıcı götürür? Mən məsələn uşaq üzünü yuyursa, yatağını gediz yığırsa bu əməkdir. Üzünü yumağı, əl üzünü yumağı özünə xidmət əməyi sayılır. Bu vaxtı fiziki inkişaf götürülür. Amma uşaq hər hansı bir ağacı sulayırsa, ya təbiətlə məşğul olursa bu artıq əmək bacarığına gedir. Bu da 3.2-yə gedir. Sayda əmək Bu bacarıqları dediyiniz nümayiş tamamilə etdirir. doğrudur. Amma mən təkcə özünə xidmət əməyini deyirəm. Özünə xidmət Hə. əməyi müəllimlər çox diqqətlə qulaq asın. Həm fiziki inkişafa aiddir, həm də Aha. Və mən estetik. bunları qarışdırıram. Mən bu gün də elə müzakirə olundu. Məsələn, yerini yığmağı mən bunu fiziki bilirdim. Amma siz deyirsiniz əmək bacarığıdır. Nə üçün Sayda əmək əmək bacarığı? bacarığı. İş görür. Yəqin ona görə sayda əmək bacarığı deyir. Gedir orada. İş görür. Müəllimə, Amma çox təkcə üzr üzünü istəyirəm. yuyursa, dişini fırçalayırsa, artıq burada uşağın özünə xidmət əməli sayıldığına görə fiziki inkişaf Bu gedir, zaman eləmi? biz bunu qısa konkret Sən fiziki inkişaf edirik. Ama belə bir müəllimə, məsələ səsiniz var. zəif gəlir. Yaxşı. Ama Turan Əməl, belə bir məsələ də var. Aha. Ha. Hansı ki, özünə xidmət əməyi, təkcə özünə xidmət əməyi olsa bu fiziki inkişafdır. Ama özünə xidmət əməyi ilə bərabər təbiətdə əmək olsun, məişət təsərrüfat Ha, o əməyi olsun. artıq Başqa sayda bir əmək bacarıqlar. varsa, bu mütləq sadə əmək bacarığıdır. 3.2-dir bəli. Mütləq ki 3.2-yə aiddir. Aydın oldu mu? Bəli. Oldu. Çox sağ olun. İnkişaf sahələrindən Siz bağlı nasıl? nəsə sualınız var mı? Turan Yo, mən inkişaf sahələ o inteqrasiyaya bağlı sizi etiketlemiştim. Onu da yəqin ki inteqrasiyada izah Əməl. edersiniz. Hər integrasiyada, hər Ha, integrasiyada inşallah. gələn Ha, mövsümdə. inşallah. Oldu müəllimə, sağ olun. Siz de sağ olun. Və iki müəllimi sual cavab etmişdim. Biri İlahə müəllimə, biri də Sevil müəllimə. Sizin sualınız yoxdur ki müəllimlər.
Hələ ki sizə müraciət edirəm. İlahi müəllimə, Sevil müəllimə. İnkişaf sahələrinə bağlı sualınız yoxdur ki. Xeyr, müəllimə yoxdur. Nəyəsə Müəllimə başa çox düşməmişəm. sağ olun. Yaxşı müəllimə. Başa Xədicə düşmüşüm. müəllimə. Bəli, müəllimə. Sizin sualınız var mı inkişaf sahələrinə bağlı? Nəyəsə başa düşməmişəm, sizə soruşum. Yox, müəllimə, mənim ayrı mövzundan var. Onu gələn dərs verərəm. Mövzuya qatmayayım onu. Aa, yox, bu mövzuna əlaqəli, ay sağ ol. Varsa, Yox, yoxsa yoxdur. ya, lap yaxşı. Siz qeyd edin, idraki inkişaf sahəsinin açar sözlərini. Aha, demək uşaq deməli ilkin bilik yani etraf alemle bağlı ilkin tesevvüler malik olduğunu bilir uşaq. Rabiteli danışır, nitki etiketlerine istifade edir. Bir de uşaq demeli sadə riyazi əməliyyatlar yerine yetirə bilir. 3, 5, 10 dairəsində fərqləndirmə apara bilir, ümumiləşdirmə apara bilir. Düzdür. Başqa, amma mənim istəyən açar sözləri demədiniz. Cavab qane etmədi məni. Əsas Uşaqlarda idrakin idrak bu. formalaşır. Eləm mənimə? İdrak formalaşır, düzdür. İdrakla bağlı olan fərqləndirmək, anlamaq, başa düşmək, dərk etmək, ümumiləşdirmək, gruplaşdırmaq, Ha, müqayisə etmək, oxşar fərqi tapmaq. Bütün dərk bunlar etmek, uşaqlar onu tətbiq etmək uşaqlarda formalaşır elə bil ki. Idrakla bağlı olan kısa konkret açar sözlerdir. İdraki varsa mənimler, idraki beyin fəaliyyətindən yadınıza saxlayın. Yəni, idrak uşağın dərk etməyi, anlamağı. Baxın, uşaqlar tapşırıqları yerinə yetirir Xədicə müəllimə. Verilən məsələləri həll edir. Verilən hesab əməllərini yerinə yetirir. Verilən tapşırıqları yerinə yetirir. Bu hansı idrak, hansı inkişaf sahəmizin bacarıqlarını tələb edir? İdrakim İdraki inkişafın, çünki birbaşa beyinlə bağlıdır, beyin fəaliyyətlə bağlıdır. Və idraki inkişafda formalaşan mühakimələr var idi. İzahda bunu qeyd etmişəm. İzahlarda qeyd etmişəm bunu. necə Deduksiya, induksiya, mühasibə? Ha, hansı inkişaf? bəli. Ümumdə xüsusiyyə, bir də xüsusdan ümumiyyə. Deməli, müəllim öncə belə toplu şəkildə başa salıb, sonra xüsusi olaraq qeyd edirsə, bu olur deduksiya. Sonra bir də var, məsələn, bir dənəsi misal çəkir, sonra ümumi yəni o şey haqqında məlumat verir deyək də. Yox, Bu zaman qarışdırdınız. olur. Qarışdırdınız. Bir də deyin, bir də deyin. Ben onu İnduksiya. belə yadda saxlayacağım. Düx demişdik ona. Elə demişdik de yani o vaxtı. Deməli, Aha. birinci ümumi Bəli. məsələ meyvələrdən, ümumi meyvələrdən danışır müəllimə. Sonra deyir ki, almadan başlayır danışmağa. Bu olur deduksiya. Çünki Sonra. ümumi baxın, bütün meyvələrdən danışdı, sonra xüsusi olaraq almanı qeyd etdi. Bu oldu Bəli. deduksiya. İnduksiya. Deduksiya. Yani sonra birinci almadan danışır, sonra başlayır ki meyvelerin faydalarından danışma. Bu da olur induksiya. Bəli, birinci xüsusi olaraq almanı qeyd edir ki, almanın faydası nədir? Daha sonra bütün meyvələr haqqında burada alma da var, armud da var. Bütün meyvələr haqqında qeyd edilirsə, xüsusidən ümumiyə gedirsə, bu isə olacaq induksiya. Düzdür. Amma onu da deyim ki, mənimlər induksiya, deduksiya yoxdur. Hal-hazırda yəni heç fikirləşmir ki, qarşınıza çıxar. Amma məlumatınız olsun. Bilin ki, bunlar hansı inkişaf sahəmizə bağlıdır? İdrak inkişaf. İdrakin inkişaf sahəsinə bağlıdır. Doğru. Teşekkür, çok sağ olun. Kifayet verdim. Akşamınız xeyir müəllimə. Akşamınız xeyir olsun. Biz qeyd edirik uşağın təhlükəsizlik qaydalarına riayət etməsi, təhlükəsizlik bacarıqlarının uşaqlarda formalaşdırılması. Hansı inkişaf sahəmizin standartına aiddir? Fiziki inkişaf, sağlamlık ve təhlükəsizlikdir. 3.1 standartıdır. Uşağa təhlükəsizlik qaydalarını əməl etmək öyrədilir. Uşaq təhlükəsizlik haqqında məlumatlı olur. Elektrik cihazlarından mı deyim, hər hansı bir avadanlıqlardan istifadə edərkən uşağa ehtiyatlı olmaq burada tapşırılır. Yəni belə deyim də təhlükəsizlik qaydaları uşaqlara öyrədilir. Ən sadə təhlükəsizlik qaydalarından mürəkkəbinə doğru nümunələrlə deyin hansılardır? Deməli, həyatına və sağlamlığına təhlükə yaraca biləcək əşyaları tanıyır. Daha sonra kəsici, deşici, yandırıcı cihazları tanıyırlar. Təhlükəli situasiyalarda uşaqlar ehtiyatlılıq nümayiş etdirirlər. Daha sonra həyatına, sağlamlığına təhlükə yarada biləcək əşyaları tanıyırlar. Bir də ki, təhlükəsiz qaydalarla, məsələn, fövqəladə hallar zamanı və yaxud təbii hadisələr zamanı, yanğınlar, zəlzələlər zamanı bu haqda təhlükəsizlik qaydalarını bilirlər. Bir də ki, elementar təhlükəsizlik qaydalarını bilirlər ki, məsələn, qaynar əşyalara toxunmaq olmaz, sobaya əl vurmaq olmaz. Belə təhlükəsizlik qaydalarını bilirlər. Kəsici, deşici aletləri tanıyır, adlandırır. Bəli. Onlarla davranış qaydalarını uşaqlar öyrənir. Kimyəvi maddələrdir, təbii Bəli. fəlakətlərdir, yanğın zəlzələdir, Düzdür. sobalarla elektrikdən təhlükəsizlik davranma qaydaları. Bəli, bütün bunlar aiddir 3.1 standartına.
Fiziki inkişaf sahəsindən bağlı olan məşğələmiz hansıdır? Fizik mədəniyyət məşğələsi. Hansı standartın bacarıqlarını Biz reallaşdırır? məktəb necə müəllimə? Hansı standartımızın Fiziki bacarıqlarını reallaşdırır? hərəkətləri yerinə yetirir. 1.1. Düzdür. Teşekkür. Çok sağ olun. Sağ olun. Tək-tək soruşmayacağım müəllimlər. Hansı ki müəllimin adını çəkirəm. Həmin müəllim bu mövzundan bağlı nəyi başa düşməyibsə, nəsə qaranlıq qalıbsa soruşun da. Tək-tək demirəm ki nəyi başa düşməmişsiniz. Sualınız var mı? Aydındır mı? Kimin sualı varsa soruşsun. Aytəkin müəllim, axşamınız xeyir. Aytəkin Əliyevə. Aynurə Ələkbərova. Gəlin mənim axşamım xeyir. Axşamınız xeyir olsun. Uşaq, Gəlin. uşaq müxtəlif Gəlin. təcrübələr, tədqiqatlar aparır. Bu hansı inkişaf sahəmizə aiddir? Təcrübə tədqiqatlar aparır. Bəli, müxtəlif təcrübələr aparır, Ha. müxtəlif tədqiqatlar aparır. Bu elə bil ki, iki idrakin inkişafına aiddir. İdrakin inkişafına mənə elə gəlir ki, bu 2.3 riyazi, sadə riyazi əməliyyatları yerinə yetirir. Yəni təcrübələr, tədqiqatlar orada aparılır. 2.3-də. Tədqiqatlar aparırsa bu 2.3'dür. Tamamilə doğru. Bəli. Doğru. Çünki məntiqi riyazi təfəkkür məşğələsindən Məntiqi riyazi olur da. təfəkkürün bəli. Bəli. Uşaq hansı ki təsviri musiqi və konstruktiv Bəli. fəaliyyət göstərir. Bayram və əyləncələrin, səhnəciklərin göstərilməsində iştirak edir. Hansı inkişaf sahəmizə aiddir? Müəllimə, elə bir üç estetik və yaradıcı inkişafdır. Yəni onun iki əsas standartı var ki, biri 3.1 sadə və yaradıcı formalaşdırır. İkincisi isə 3.2'dir, sadə əmək bacarıqlarını formalaşdırır. Deməli 3.1 həm orada təsviri fəaliyyət gedir, həm də ki musiqi də ora aiddir. Düzdür. Təsviri fəaliyyət məşğələsi və musiqi aiddir Bəli, 2.3. 3.1-ə Uşağın, aiddir. bəli, uşağın sadə fəaliyyətlərdə iştirak etməsi. Sadə fəaliyyət Bəli, dediyimiz bəli. rəqsdir, Musiqidir. Yəni tumanmadır, hər atdır. birisi 3.1-ə aiddir. Yəni təsviri 3.1 fəaliyyət, aiddir. yəni bütün yapmadı, quraşdırmadı, kəsib yapışdırmadı hər biri 3.1-ə aiddir. Düzdür. Uşaq əgər danışığında 2-3 sözdən ibarət cümlələr qurmağı bacarırsa, Bəli. fikrini cümlələrlə ifadə etməyi bacarırsa, bu hansı standartımıza aiddir? Hansı inkişaf Deməli, sahəsidir? idrakin inkişafında 2.2'dir, bədii təfəkkürüdür və savad təlimidir. Yəni 2.2'ye aiddir ki, yəni orada uşaq iki, yəni sözdən cümlədən isə mətn qurur. Yəni bu 2.2'ye aiddir. Düzdür, məkan anlayışları, İdrakin zaman inkişafına, bəli. anlayışları. Məkan zaman anlayışları bəs hansı standartımıza aiddir? Məkan o da 2.3 aiddir. Yenə də elə bir sadə riyazi təsəvvürləri yerinə yetirir. Məkandır, az çox anlayışıdır. Sağ, sol, zaman anlayışıdır. Onlar hər biri 2.3 aiddir. Aşağı, İdrakin inkişafının. yuxarı, qabaq, arxa, Aşağı, qüsmə yuxarı. Bəli, anlayışları. bəli. Hər biri 2.3 aiddir. Fərqləndirmə, bacarma 2.3'dür. Çox sağ olun, Bəli. teşekkür. Buyurun mənim. Sağ olun. Gülnara Əliyeva, axşamınız xeyir. Axşamınız xeyir mənim. Bizim üçüncü məzmun xəttimizin, üçüncü inkişaf, mənlər, inkişaf sahələrimiz həm də məzmun xətti adlanır. Aydındır mı? Hər bir məşğələmiz bir məzmun xəttinin bilik və bacarıqlarını özündə əks etdirir. Yəni, hər bir məşğələni biz keçən zaman, məsəl üçün keçirik məntiqi riyazi təfəkkür məşğələsi, məntiqi riyazi təfəkkür məşğələsi, məntiqi riyazi təfəkkür məşğələsi aiddir ikinci inkişaf sahəmizə, ikinci məzmun xəttimizə. Aiddir, aydındır mı? Elə siz Gülnara müəllimə, mən məşğələlərin adını Bəli. deyəcəm. Hansı məzmun xəttinə, yəni hansı inkişaf sahəsinə aid olduğunu deyəcəksiniz. Aha, Təsviri oldu. fəaliyyət məşğələsi. Aid de 3.1'e sadə bədii yaradıcılıq bacarıqları nümayiş etdirir. Düzdür. Ətraf aləmlə tanışlıq məşğələsi. 2.1 əşya və hadisələr haqqında için təsəvvürə malik olduğunu nümayiş etdirir. Musiqi məşğələsi. Musiqi məşğələsi 3.1'e aiddir. Fiziki mədəniyyət məşğələsi. 1.1 fizik hərəkətləri yerinə yetirir. Savad təlimi. 2.2 nitqi dinləyib anlayır, rabitəyə danışır, nitqi etiketlərindən istifadə edir. Məntiqi təfəkkür məşğələsi. 2.3 sadə riyazi əməliyyatları yerinə yetirir, nümayiş etdirir. Nümayiş etdirir, bəli. Aiddir bunlar hamısı. Bunları bilməyən müəllimlər, mütləq bunları öyrənin. Gələn dərsimiz bizim planlaşdırma olacaq. Bunu siz çox gözəl bilməlisiniz ki, gələn dərsdə planlaşdırmanı çox gözəl öyrənə biləsiniz. Çox gözəl, düzdür. Yaxşı, Gülnara müəllimə, bizim Bəli. qeyd etdiyimiz
sadə təsvirlər çəkməsi, uşağın məsəl üçün uşaq sadə təsvirlər çəkir. Verilmiş Aha. süjet hakkında təsvirlər çəkirsə, bu hansı inkişaf sahəmizə aiddir? Sadə təsvirlər çəkirsə, yəni təsvir fəaliyyət məşğələsinə aiddirsə 3.1-dir. Sadəcə mən niyə belə duruxmuram? Orada mən onu fiziki inkişafa da aid edirəm. Çünki orada kiçik motor hərəkətləri olduğuna görə. Biriniz məntiqlidir. Çünki təsvir çəkirsə kiçik motorika var. Amma müəllimlər, bütün fəaliyyətlərdə kiçik motorika var. Quraşdırmada var mı? Var. Yapmada var. Var. Applikasiya olsun, rəsm fəaliyyəti olsun, hamısında kiçik motorika var. Bu o demək deyil ki, biz rəsmi applikasiyanı da 1.1 götürək, fiziki hərəkət götürək. Yox. Biz Ha, başa əsas düşdüm. onun daha dolğun mənasına baxırıq. Təsvir deyiriksə, yəni rəsmdir də. Uşağın sadə rəsimlər çəkməsi. Əlbəttə ki, bu rəsm məşğələsidir. Təsviri fəaliyyət məşğələsidir. O zaman olacaq hansı standart? 3.1'e. 3.1 olacaq. Kısa konkret. Teşekkür. Ayşen Məlim, axşamınız xeyir. Sağ olun. Akşamınız Nurhan Axşamınız xeyir. Biz qeyd edirik sizlə hansı ki oyun və rəqs hərəkətlərini uşaqlar yerinə yetirir. Oyun və rəqs hərəkətlərini uşaqlar yerinə yetirir. Bu da estetik əraziyə aiddir. 3.1'e aiddir. Vəssalam, düzdür. Nağılların səhnələşdirilməsi. O da 3.1'e. Uşaq kitabdakı şəkillərə reaksiya verir. Bu sosial emosional. Yox, bu da 3.1 aydı. Yox, yox. Şəkillərə reaksiya verirsə, bu da 3.1. 3.1-dirsə, nə üçün 3.1? Fikrinizi bir qəşəng əsaslandırın. Çünki biz demişdik axı, şəkillərə, illüstrasiyalara baxış keçirməklə uşaq öz hissini, təxəyyülünü, öz hissini, nətər deyim, nümayiş etdirə bilir. Öz təxəyyül. Bunu belə götürə bilərəm ki, ona görə, məsələn, nətər Uşağın bədi nağıllar səhnələşdirir. aysal, qısa konkret uşağın bədi Nağıl. zövqünə əsaslanır. Estetik zövqünə əsaslanır. Kitaptakı şəkillərə reaksiya vermək gözü bağlı 3.1 uşağın bədi yaradıcılık bacarıqlarına aiddir. Uşaq öz hərəkətlərini dəyərləndirməyi bacarır. O 4.2 aytdı. Nə üçün 4.2? Çünki o deyir sosial emosiyon 4.2-sində deyir ki, elə bir sosial həyatla bağlı bilik və bacarıqlar nümayiş etdirir. Burada da uşaq artıq öz hərəkətlərini də dəyərləndirə bilir. Öz hərəkətlərinə də münasibət bildirir ki, məsələn, hansı hərəkəti düzgün yerinə yetirirəm. O fiziki hərəkətlərdən getmir də, uşağın etdiyi addımlardan gedir. Aysa. Yəni uşaq öz hərəkətlərini öz ətrafına uyğunlaşdırıb dəyərləndirməyi bacarır. Yəni mənim bu hərəkətim deyək ki, mənim yoldaşlarıma xoş olar ya olmaz. Belə etsəm daha yaxşı olar. Onu dəyərləndirməyi bacarmaq onun sosial bilik və bacarığından irəli gəlir. Ona görə də 4.2 olacaq, sosial həyatla bağlı bilik, bacarıq və vərdişlərinin nümayişinə aid olacaq. Bizim ikinci inkişaf sahəmizin əsas standartlarını sadalayın. İkinci inkişaf sahəsimizde idraki inkişafda 3 əsas standartı var. 2.1 əşya və hadisələr haqqında ilkin təsəvvürə malik olduğunu nümayiş etdirir. 2.2 dinlə heyvanlar rabitə danışır və nitq yetərindən istifadə edir. 2.3 isə sadə riyazi təsəvvürlərlə bağlı sadə riyazi təsəvvürləri yerinə yetirir. Düzdür. Teşekkür. Çok sağ olun. Sağ İşte olun, müəllim. müəllimler. Müəllimler yine de tekrar deyirəm. Kimin ki adını çektim bu mövzuyla bağlı. Kimin ki sualı olsa mütləq deyin. Tek tek soruşmayacağım. Şəlalə müəllimler. Biz qeyd edirik sizinle. Ben Birinci benim inkişaf. akşam istedim. Axşamınız xeyir. İkinci əsas standartım. Birinci inkişaf sahəsinin 1.2, yəni birinci məzmun xəttinin ikinci əsas standartı masa arxasında davranışın ümumi qaydalarını əsasən tənzimləyir və gigiyena qaydalarına əməl edir. Bunu genişləndirək. Bunu belə genişləndirə bilərik ki, gigiyena qaydaları uşaq məsələn əllərini sabunla yuyur, dişlərini fırçalayır, yemək yedikdən masa arxasında davranışın ümumi qaydalardakı tutaq ki, uşaq masada düzgün şəkildə oturur, sonra çəngəldən, qaşıqdan istifadə edir, salfetkayla tutaq ki, yemək yeyəndən sonra əllərini silir, ağzını silir, sonra əllərini yuyur. Yəni bunlar. Bütün bunlar onun masa arxasında davranışı da gigiyena qaydalarıdır. Nitq etiketləri hansı standartımızın bilik və bacarığında Nitq əks? etiketləri ikinci məzmun xəttinin ikinci əsas standartı. İdraki inkişaf sahəsinin ikinci əsas standartı. Nitqi dinləyib anlayır, rabitəli danışır və nitq etiketlərindən istifadə edir. 4.1 neydi?
4,1 ünsiyyət bacarıqlarını nümayiş etdirir. Mədənlər 2,2 rabitəli danışıqdır. Rabitəli danışıqdır. Qısa yazıram, davamını bilirsiniz. 4,1 ünsiyyət bacarıqlarıdır. Yaxşı, Şəlalə müəllimə qeyd etsin. Rabitəli danışıqla, yəni 2,2 ilə 4,1-in fərqi nədir? Hər ikisində rabitə, yəni ünsiyyət 2,2'de uşaq 2,2'de uşaq düzgün şəkildə cümlə qura bilir. Artıq 4,1'de isə uşaq ünsiyyət bacarıqlarını nümayiş etdirir. 2,2'de idrak inkişaf eləyir, yəni nitqi açılır uşağın. Cümləni düzgün qura bilir. Tutaq ki, birinci mübtəda gəlir, axırda xəbər gəlir. Yəni cümləni düzgün şəkildə, axıcı şəkildə qura bilir. 4,1'de isə artıq onu tətbiq eləyir, ünsiyyət qura bilir. Yox, doğru cavab deyil. Başqa sualına davam edirəm. Bu sualı başqa bir müəllimə verəcəm. Şəlalə müəllimə. Uşaq deyək ki, qrupda olan Əli ətrafdakılarla mehriban davranır. Bu hansı standartın tələbidir? 4,2 4,2 Niyə? Fikrinizi əsaslandırın. sosial həyatla bağlı bilik bacarığını nümayiş etdirir. Yox. Əgər mehriban davranış varsa, bu uşağın tolerantlığıdır. Tolerantlıqdır bu. Dözüm, hörmət, münasibət nümayiş etdirir. Uşağın ətrafdakılarla mehriban davranışı müəllimlər 4,3-dür. Bunu belə yadınızda saxlayın. Əməkdaşlıq desəm, bu zaman olacaq sizin dediyiniz 4,2. Aydındır mı? Bunu da qeyd kimi götürün mənə. Yəni qrup yol otaqında yəni uşaqlarla mehriban danışırsa, mehriban davranırsa bu 4,3-dür. Bəli, 4,3-dür. Uşağın öz yoldaşlarının mehriban davranması Bəli. 4,3-dür. Bəzi bir şeylər var ya, Müəllim, mən oxşuyur 4,3-ü 4,2-yə. elə bilirdim. Sosiala oxşuyur. Bax, bunları qısa konkret yadınızda saxlayın. Ki mehriban 4,3-ü davranmasın. mən məsələn inklüziv təhsilindən bağlı məsələn əlilliyi olan uşaqlar və yaxud da başqa dildən, dindən, irqdən olan uşaqlar, yəni dünyəviliklə əlaqələndirirdim onu. Dünyəviliklə əla gəldi, o öz yerində. Biz demirik ki, dünyəvilik deyil. Çünki biz deyirik ki, fiziki ilgi, Bəli. milli, cinsi, etnik mənsubundan, irqindən, dilindən, cinsindən asılı olmayaraq bütün uşaqlarla münasibətlərimizin tənzimlənməsidir. Onlara hörmətlə yanaşmağımızdır. Dözümlülüyün nümayiş olunmasıdır. Mehriban münasibətlərin formalaşdırılmasıdır. Bu öz yerində. Bu mənim dediyim qısa konkret açar sözlərdir ki, qarışdırmayın. Bunu belə qırmızı ruçkayla yazın və yadınızda saxlayın ki, uşağın ətrafdakılarla mehriban davranışı aiddir 4,3-ə. Çünki biz bunu görən kimi biz o dəqiqə onu sosiallıqla əlaqələndiririk. Daha çox sosiala oxşuyur. Ama Yəni. yox, standart tələb edir ki, bu 4,3-ün tələbidir və biz bunu belə yadımızda saxlamalıyıq. Çox sağ olun, Yazdım Dirsə. müəllim. Oldu Hamı qeyd yaxşı. etsin bu kimi həssas açar sözləri. Aysun müəllimə axşamınız xeyir olsun. Axşamınız xeyir olsun müəllimə. 4,2 ilə 4,1-in fərqi nədir? Müəllimə, o sualı elə mən verəcdim. O sualın cavabını mən də bilmirəm. Yəni onu mən də fərqləndirə bilmirəm ki, fərq Yaxşı. nədədir. Müəllimə, olar mən deyim. Olar. Onu izah edeyim. Deməli 2,2 elə ki burada söhbət gedir uşaq nağılı danışa bilir və ya hər hansı bir mövzu haqqında yəni uşaq onu rabitəli danışıb izah edə bilir. 4,1 də bu dialoji nədir elə ki nitqdir. Uşaq yəni bunu dialoji nitq kimi istifadə edir. Məni başa düşmüşəm. Xədicə müəllimə, sizsiniz də təkrar zuma qayıtmıram. Necə müəllimə? Xədicə müəllimə cavablandırdı. Cavablandırdım müəllimə. Yəni deyirəm ki 2,2 mənim fikrimcə Aydındır, uşaq. aydındır, Bəli müəllimə, Xədicə aydındır. müəllimə də. Xədicə müəllimə, mən zuma qayıda bilmirəm. Dəqiqləşdirmək istedim ki, yəni sizsiniz mi sualı cavablandıran? Yox ki Deməli, Xədicə... cavablandım deyəni cavablandırdım mən də. Aydındır. Deməli, Xədicə müəllimə 70% düzgün cavablandırdı. 70%. Yaxşı. Müəllimə Davam zəhmət edin. olmasa onu siz izah edərdiniz. Yox, Mən mən deyim. deyim. Bir Bu daha zaman aklıma həmin belə bir şey geldi. Ola bilər ki uşaq məsələn o nağılı dinləyir, ona əsasən danışır. ona Əzbərlədiyi mənim şeyi cümlə danışır. fikrimi deyin Amma mənim ünsiyyət fikrimi 4,1-də isə artıq öz cümlələrindən özü danışır. Ola bilər. bu cavabı verən müəllimin adınız necə oldu? Cəlalədir müəllim. Bayaq batdan. Siz əla. Bir Tünzalə müəllimdir. Dinləyirsiniz, mən yekun Müəllim izahını verim. düzdür o. Mən 2,2 məni axşamınız xeyir olsun müəllimə. Mən burada elə fikirləşirəm ki, yəni uşaq verilən suallara artıq o sərbəst cavab verə bilir. Yox. Qarşılıqlı. Ondan sonra da mən də deyə Deməli müəllimlər. bilərəm. Olar, siz de deyin. Bax, 2,2-də əgər uşaq nitqi dinləyir,
anlayır və sonra onun haqqında danışır. Öz sözlərini, məsələn, şeir öyrənir, müəllimə, tərbiyəçi müəllim onun nitqində deyir, tələffüz edir. Uşaq da həmən şeiri başa düşür, sonra şeiri danışa bilirsə, bu 2.2-yə. 4.1-ə də yalnız özü haqqında deyir, öz ifadələrindən istifadə edir də, hər hansısa bir bədii əsər olmur və yaxud da nağıl olmur. Yalnız özünün fikrini bildirir. Çox gözəl izah etdi. Kim oldu bu müəllimə? Ayşən müəllim. Ayşən müəllimə. Əla izah etdi. Düz izah etdi. Sağ ol. Müəllimlər, mən də qeyd edirəm. Əlasız müəllimə. Deməli, əzizlərim, 2.2-də söhbət qısa konkret. Baxın, nitki biz deyirik ki, dinləyib anlayır. Fərqi yoxdur. Şeir olsun, hekayə olsun, nağıl olsun, hər hansı bir əlavə məşğələ olsun. Heç məşğələlər olmasın, bir söhbət olsun. Uşaq nitki dinləyir, anladığını ifadə edir. Anladığını danışır. Bu 2.2'dir. Aydındır. Ama 4.1'de sadece uşağın danışığıdır. Ya burada şeir yoktur. Ya deyək ki, şeiri uşaq dinləyib danışırsa, bu yenə de 2.2'ye gedəcək de. Hekayəni uşaq dinləyir və danışırsa, yadında qalanları danışırsa, bu yenə de 2.2'ye gedəcək. Çünki burada 2.2'de kısa konkret dinləyib anlamaq var. Aydındır. Dinləyir, anladığını, yadında saxladığını sözlərlə deyir. Bu 2.2'dir. 4.1 sadece danışıqdır. Uşaq öz fikrini ifadə edir. Uşaq cümlələrlə gördüyünü danışır. Uşaq yoldaşlarına söhbət edir. İstəyini qarşı tərəfə bildirir. Öz istəyini ifadə edir. Öz tələblərini deyir, müəllimə qeyd edir. Bu 4.1'dir. Sadece danışıq, ünsiyyət, fikrini ifadə etmək 4.1'dir. Ama 2.2'de uşaq dinlədiyini anladığı şəkildə, rabitəli şəkildə qarşı tərəfə çatdırır. Aydın oldu hamıya. Başa düşdünüz mü müəllimlər? Bəli, Bəli, bəli. Bu belə. Qalmışdıq Aysu müəllimə siz də deyirsən. Bəli, bəli, buyurun. Sizdə qalmışdıq, davam edirik. Hansı ki, baxın, qaydalara dözümlülük nümayiş etdirir. Qrupumuz üçün tətbiq edib, Nuranə müəllimə qrupu üçün qayda prosedur 4.3 göstərir. sosial inkişaf. Vəssalam, tətbiq edib və uşaqlar buna dözümlülük nümayiş Dözümlülük, tolerantlıq, güzəştə getmək. edir. Düzdür. Bu aiddir 4.3. Problemin Bəli. həllində iştirak edir uşaq. O da 4.3'dü. Ne üçün 4.3 fikrinizi əsaslandırın? Fikrimi esaslandıra bilmirəm ama 4.3 fikirdəşirəm onu. Neye göre 4.3'de o mənə maraqlıdır? Dediniz 4.3'dü. Neye göre 4 Başkalarının fikrine hürmet edir de. Qaydalar demişti Zeləm əlimə. Sözünüz de yadımdan çıxdı. qaydalara dözümlülük nümayiş ettirirse bu O 4.3'dür. 4.3'dü. Dözümlülük var orada. Sonra Problemin da sinə həllində deyiriz. edirsen Onu fikrimi esaslandıra bilmirəm. Zəhmət problemin olun. həllində Bu edirsen 4.3'dü. necə mənlər qarışıqlıq etməyin, bir-birinizi gözləyin. Sualı bir dənə zəhmət olun. Təkrar deyərdiniz də müəllimə. Deyirəm ki, Aysun problemin həllində iştirak edir. Bu hansı əsas standartın tələbidir? 4.2 olabilir mi? İdrak Ne demeli istiyor? mi? İdrak. Çünkü özne mahsus Problemi şekilde sosyal olmak həyatla bağlı önemli. özünə məxsus şəkildə tərzdə nümayiş etdirir. Yani elə düşünürüm. Bir dakika Bəli, saniye. bəli, bəli. Özne mahsus olduğuna göre 4.2. 4.2'dir. Neye göre dikkatli kulak asın? Mən deyirəm ki, problemin həllində iştirak edir. Problemin həllində iştirak etmək, onun elə həyatla bağlı bilik və bacarıqlarını nümayiş etdirməsidir. Aydındır mı? Hər hansı bir problemin həllində iştirak etmək, baxın, iştirak varsa, yəni orada başqa bir şəxslər də var da. Problem təkcə onun üçün deyil. Aydındır? Digər şəxslər də, fərdlər də var. Bu onun sosiallığıdır. Sosial həyatla bağlı. Biliklərin nümayiş etdirilməsiylə bağlıdır. Ona göre de aittir 4.2'ye. Bu kısa konkret açar sözleri yazın. Aysun Mənimə, birinci inkişaf sahəmizin əsas standartlarını sadalayın. Fiziki inkişaf ve sağlamlık 1.1 fizik hareketler yerine getirir. Büyük motor, küçük motor ve sensomotor. 1.2 masa arkasında ümumi kaydalara riayet edir. Çəngəlinin bıçağından istifadə etməsi, salfetindən istifadə etməsi ve gigiyena kaydalarına riayet edir. Bu da dişini fırçalaması, əllərini yuması,
öz dəsmalından istifadə etməsi, 1.3 həyatına təhlükə yaradacaq əşyaları bilir, yəni kəsici, deşici, yandırıcı əşyaları tanıyır və ondan uzaq durur. Təhlükəsizlik qaydalarına riayət edir. Bəli. Təşəkkür, çox sağ olun. Müjgan Siz müəllimə. de sağ olun. Bəli. İkinci inkişaf sahəmiz necə adlanır? İdrak inkişaf sahəsi adlanır. 3 standarta bölünür. 2.1 buraya aiddir. Əşya və hadisələr haqqında ilkin təsəvvürlər. 2.2 nitqi dinləyib anlayır. Rabitəli danışır və nitq etiketlərindən istifadə edir. 2.3 sadə riyazi əməlləri yerinə yetirir və nümayiş etdirir. Düzdür. Bəli. Böyüklərin göstərişi əsasında deyək ki, uşaqlar böyüklərin köməkliyinə musiqi alətlərini adlandırmağı bacarır, musiqi alətlərini fərqləndirməyi bacarır, müqayisə etməyi bacarır. Bu hansı inkişaf sahəmizə aiddir? Bu estetik və yaradıcı. Estetik və yaradıcının hansı əsas standartı? 3.1 bədii təfəkkür, sadə bədii təfəkkürün bacarıqlarını nümayiş etdirir. Düzdür. Hansı ki uşağın sadə bacarıqları nümayiş etdirməsi, yəni bədii yaradıcılıq bacarıqlarına aiddir. Bədii Bəli. yaradıcılıq bacarıqlarına Bəli. aiddir. Düzdür. Əmək bacarıqları dediyimiz hansı standartda özünü əks etdirir? Estetik ve yaradıcı 3.2 sadə əmək bacarıqlarının nümayiş Düzdür. etdirilməsi. Aha, bəs qeyd edək biz əmək Aha. bacarıqlarını genişləndirək. Əmək bacarıqlarını genişləndirək. Burada artıq o əmək bacarıqlarını adlandırır. Məsəl üçün, musiqi aletlərini, rəngləri tanıyır, musiqi aletlərinə aid xüsusiyyətləri. Mən belə başa düşürəm. Yəni, bunları adlandırması, bilməsi, onlar haqqında anlayışlar məhz bu, buraya aiddir. Necə bir də cavablandırın? Səsiniz qırıq-qırıq gəldi. Sadə əmək bacarıqlarını nümayiş etdirir. Burada əmək, məsəl üçün, musiqi alətlərinin bilməsi, onları adlandırması, rənglər haqqında anlayışlar məhz bu 3.2 standartına aiddir. Yox, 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 yox. Rəngləri Qarşı. adlandırır, rəngləri fərqləndirir, sən musiqi 3.1-dir o. 3.1-dir Müjgan müəllimə. Əmək bacarıqları. Əməyi bir açar sözünə yadınıza saxlayın demişdim. O açar söz nə idi? Əgər əmək varsa, Əmək ağlınız fəaliyyət. Yox. iş, əmək iş. Fəaliyyət. İşdir. Əmək yerinə yetirir. Fəaliyyət. Hər hansı. Aha. Baxın, Mürgen müəllimə. Bəli. Deyirəm ki, uşaqların gülləri sulanmasın. Dipçəklərin səliqəyə salınması. Aha. Güllərin dibinin yumşaldılması. Hansı standartımıza aid olacaq? Elə əmək. 3.2. Əməkdir, daha işdir. Bəli. Qrup otağını səliqəyə salır. Öz yataq dəstlərini yığışdırır. Gülləri sulayır. Növbətçilik bacarıqlarını nümayiş etdirir. Hansı standartımız olacaq? Növbətçi bacarıqları nümayiş etdirir. Elə 3.2 əməkdir da, yəni fəaliyyət işdir. İşdir. 3.2-dir. Bəli. Əmək bacarıqlarını nümayiş etdirir Bəli. standart. Gecəniz xeyirə. Çox sağ olun. Türkan Çox sağ müəllimə. ol. Xeyirə qarşı. Türkan Əsgərova. Türkan müəllimə desəm qoşulum ama yəqin ki. Türkan müəllimə eşidirsiniz. Elvin müəllimə devam edirik. Axşamınız xeyir. Salamünaleyküm. Sizin de. Tədqiqat üsullarından istifadə edir. Deyək ki, müqayisədən istifadə edir, ölçmədən istifadə edir, böyüdücü şüşədən istifadə edir. Hansı standartımıza aiddir? İdrak. İdrak, niyə şübhəyle deyirsiniz ki, qısa konkret idrakdır. İdrakın Ve hansı standartı? 2.3 mali. 2.3 hansı məşğələmizə aiddir? Sadə riyazi. Məntiqi riyazi təfəkkür məşğələsinə aiddir. 2.3 standart olaraq necə adlanır? Sadə riyazi məntiqi tefekkür. Sadə riyazi əməliyyatları yerinə yetirir. Sadə riyazi əməliyyatları yerinə yetirir. Hansı ki aiddir 2.3-ə. Uşağın özü haqqında, yaxınları haqqında verilən sualları cavablandırması. Hansı standarta aiddir?
Dört Sözü nöfte bir hakkım. madde. Dört Niye nöfte dövüşte bir. değil? Niye? Uşağın canlı ve cansız obyektin, deyək ki, ilə obyektleri adlandırması, obyektin əlamətlərinə göre fərqləndirilməsi, hansı standartınız var? Müəllim, qarışdırıram onu belə deyiləndə. Çox qarışdırıram. Yaxşı, canlı ve cansız təbiət, canlı ve cansız obyektler, eşyalar hansı məşğələmizə aiddir? İdrakı. 2.1 sadə eşyaların ilkin tanışlığı. Aha, idraka aid değil bu, düz de. Bir de ki, etraf alemden tanışlıq. Rəssam onu soruşuram da, müəllimlər, bu tip sualları birinci məşğələ ilə əlaqələndirin ki, mən canlı ve cansız təbiət deyirəmsə, obyektlərin adlandırılması deyirəmsə, eşyaların fərqləndirilməsini deyirəmsə, demek bu ətraf aləmə tanışlıq məşğələsinə aiddir, da, düzdür mü? Ətraf aləmə tanışlıq da biz bilirik ki, ətraf aləmə tanışlıq hansı standartın bilik ve bacarıqlarını uşaqlarda 2.1. formalaşdırır? 2.1 aiddir. Demek benim dediğim canlı cansız təbiət 2.1'dir. Benim dediğim uşağın özü haqqında, ailəsi haqqında suallara cevap vermesi de ətraf aləmə tanışlıq məşğələsinə aiddir. Yani standartı yine de olacak. 2.1. 2.1 olacak. 2.1 olacak. Deyək ki, uşağın ətraf aləmdə baş verən proseslərə qarşı öz fikrini nümayiş etdirməsi, sadə ifadələrlə öz fikrini söyləməsi. 2.3 müəllim. İdrak, sadə riyazi məntiqi təfəkkür. 2.1. 2.1 deyirəm, ətraf aləmdə baş verən. Baxın, dedim elə. Dedim. Ətraf aləmdə baş verən proseslərə dair uşaqlar öz fikirlərini ifadə edir. Ətraf aləmdə baş verən hadisələr isə bu ətraf aləmdə tanışlıq məşğələsidir. Elvin müəllimə, gəlin məşğələ. Yox, Künzəli müəllimə. Künzəli müəllimə sual cavab etdim axı deyirsən. Etmədim, yox, Değil etmədim. mi? Aha, Elvin müəllimə. Çox sağ olun, əzizim. Künzəli Sizden müəllimə biz mermer. məşğələləri qeyd edirik, siz de diqqətlə qulaq asın. Künzəli müəllimə, ətraf aləmi Bəli. hansı standartımıza aiddir? Etraf alemle tanışılığı 2.1'e idrak inkişaf eşya ve hadiseler hakkında ilkin tasavvüre malik olduğunu nümayiş ettirir. İdraki inkişafla bağlı bizim 4 tane nəhəng məşğələmiz var. Yazıram bura idraki İkin, inkişaf. iki nokta, etraf alem 2.1'e aitti. 2.2 nitki dinleyip anlayı rabitel danışan nitki etiketlerine istifade edir. Bura aiddir savad təlimi məşğələsi və bədii təfəkkür məşğələsi. 2.3 sadə riyazi əməliyyatları yerinə yetirir. Bura da aiddir məntiqi riyazi məşğələsi. Bunu kopyalayın götürün müəllimlər. İdraki inkişafdan bizim 4 nəhəng məşğələmiz idraki inkişafa aid olan bilik və bacarıqları uşaqlara ötürür. Ətraf aləmə tanışlıq məşğələsidir 2.1'dir. Savad təlimidir, bədi təfəkkürdür. 2.2'nin bilik və bacarıqlarını uşaqlara verir. Məntiqi təfəkkür məşğələsidir. 2.3'ün bütün bilik və bacarıqlarını uşaqlarda formalaşdırır. Fiziki inkişaf sahəsindən bağlı olan məşğələmiz hansıdır? Fiziki inkişafına bağlı fiziki mədəniyyət məşğələsi 1.1'e fizik hərəkətləri yerinə yetirir. 1.1 aiddir fiziki mədəniyyət məşğələsinə. Bəs 1, 2, 1, 3 hansı məşğələmizə aiddir? 1.2 fiziki inkişaf sağlamlıq ve təhlükəsizlik masa arxasında davranışın müqaydalara əsasən tənzimləyir, gigiyena qaydalarına riayət edir. 1.3 təhlükəsizlik qaydalarına əməl edir. Düzdür. 1.2 hansı məşğələmizə istinad edir? Hansı məşğələmiz 1.2'ye aiddir? 1.2'ye mi? Bilmedim ama. Değil mi 1.3'e anladım? aid olan məşğələ Tünzalı müəllimə hansıdır? 1.3'e. Yoxdur, əzizim, yoxdur, Yoktu yoxdur. ben ona göre. Ben 1.2. sosyala da yoktu. Sosyalla bağlı meşgalemiz de Sosyal yok. yok. Yoktur. Bak Tespit faaliyet 1.2'de meşgalesi. 1.3 yok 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 yok. Ait məşğələ yoxdur. 2.1 Tespit ait fəaliyyət demeli. 3.1 3.1. ait demeli. Onu demek Tespit istedim. fəaliyyət, bəli. Müəllimlər 1.3 yaxşı bəs Tünzalə müəllimə. Bunun bilik və bacarıqlarını biz uşaqlara necə veririk? Deyirik ki, masa arxasında davranışdır, təhlükəsizlikdir. Bəs bu kimi bilik və bacarıqları uşaqlarda biz nə zaman formalaşdırırıq? Axı bunun məşğələsi yoxdur. Biz bunu gündəlik bütün demək olar ki, vaxtda olan fəaliyyət vaxtlarında, bütün fəaliyyət vaxtlarında gün Yox. rejimində Müəllimə deyim. deyin.
İnteqrasiya ilə. Əlasız, bəli, inteqrasiyanın çox sağlam. İnzalı müəllimə, indi gələn dərsdə bir inteqrasiya veririk. Mən fiziki mədəniyyət məşğuləsini keçirəm, bilirəm ki, standartın 1.1-dir. Bunu mən inteqrasiya edirəm 1.3-lə. Bunu mən əlaqələndim 1.3-lə. Niyə? Deyirəm ki, fiziki hərəkətləri yerinə yetirən zaman uşaqlar təhlükəsizlik qaydalarına da riayət edin. Aydındırmı? Gördünüz? 1.3-ün də bacarıqlarını uşaqlarda formalaşdırdım. Necə? İnteqrasiyadan. Gələn dərsdə daha yaxşı öyrənəcəksiniz. Təşəkkür, çox sağ olun. Məlumə, bir də üzr istəyirəm məlumə. Bu özünə xidmət əməyini mən tam da aydın başa düşə bilmədim. Ay, sağ olun. Deməli, Fidan müəllimə sual verəcəm, özüm də izahını verəcəm. Ayda müəllim, salam, axşamınız xeyir olsun müəllimə. Buyurun. Özünə xidmət əməyini müəllimə, əgər mən belə başa düşdüyümü deyirəm. Özünə xidmət əməyi əgər məsələn, yerini yığır, səliqəyə salır. Bu fiziki hərəkətə deyirəm, əsaslandırıram. Amma yerini yığır və qrup uşaqları ilə, qrup yoldaşları ilə otağı səliqəyə salır. Bunu 3.2-yə götürürəm. Bu çox gözəl, qısa konkret cavab budur. Bəli, Fidan müəllimə ki, müəllimlər özünə xidmət həm aiddir 2 nöqtə. Yox, 2 nöqtə nə idi? Bunu sən 1.1-ə və 2.1-ə. Hamısı gedir. Bəli, 1.1-ə aiddir. Həm də aiddir bu. 1.2-də də, yəni ümumiyyətlə fiziki inkişaf deyil. Də, birinci inkişaf sahibimiz olan fiziki inkişafa aiddir. Həm də bu, üçüncü inkişaf sahibimiz olan estetik və yaradıcı aiddir. Həm fiziki inkişafa aiddir, həm estetik və yaradıcı inkişafa aiddir. Müəllimlər, baxın, özünə xidmət ancaq özünə xidmət olduqda da fiziki inkişafdır. Özünə xidmət əməyi ilə başqa, əməyin başqa da növləri var. Tünzalə müəllimə, əməyin başqa növləri var. Deyək ki, təbiət əməyi. Ya da ki, məsələn, deyək ki, məişət təsərrüfat əməyi. Əgər özünə xidmətlə bərabər əl əməyi, bəli, var. Deyək ki, əl əməyi. Əgər, deyək ki, özünə xidmət əməyi ilə bərabər əl əməyi də varsa, bu zaman bu estetik və yaradıcı olacaq. Deyək ki, uşaq öz paltarlarını geyindi, konkret özünə xidmətdə. Və deyək ki, yapma fəaliyyətində verilən tapşırığı yerinə yetirdi. Bu zaman bu olacaq 3.2 olacaq. Yəni 3.1 olacaq. Mənim. Belə başa düşdüm ki, mənim özünə xidmət əməyi tək verilərsə, bu fiziki inkişaf götürülür. Yox, başqa əməklərlə bərabər verilərsə, digər əməklə, özünə xidmət əməyi tək əməklə bərabər verilərsə, bu zaman estetik yaradıcı götürülür. Fərdi əmək fiziki inkişaf fiziki inkişafın sağlamlığa, kollektiv əmək isə estetik və yaradıcı inkişafa. Bəli, belə də yadda saxlaya bilər. Aydın oldu mu, Fünzəlim? Mən bir sual verə bilərəm, müəllimə. Olar. Müəllimə bağlı. İndi bəs müəllimin köməyi varsa bəs uşağa? Fərqi yox. O da 3.2-dir. Heç fərqi yoxdur. Ancaq yeni müəllimin fəaliyyəti olsun özünə xidmətdir. Yenə də bu fiziki inkişaf. Yəni orada dəyişmir də. Müəllim kömək olsa da yeni özünə xidmət əməyi kimi gedir də. Bəli, bəli, dəyişmir. Elə müəllim. Bəli. Fidan müəllimə sizlə qalmışdıq. Aydın oldu mu? Özünə xidməti aydınlaşdırdıq. Biz sizlə qeyd edək. Deməli, 2.2 ilə bir daha qeyd edək bunun 4.1-in fərqini. 2.1 əşya və hadisə haqqında üçün təsəvvür məhz olur. Yox, əzizim. 2.2-dir, 4.1-dir. Bəli. 2.2 nitqi dinləyir, anlayır, rabitəyə danışır və nitq etiketlərindən istifadə edirdi. Yəni nitq anlayırsa, nitq etiketi varsa, bu 2.2-dir. Əgər sosial emosionalda isə sosial həyatla bağlı özünə məxsus tərzdə varsa, bu da 4.2-yə aiddir. Belə başa düşdüm mən. 4.2 deməkdə 4.1. 4.1. Bağışlayım mənə 4.1. Mənə biraz qarışıq gəldi. Bir daha deyim keşək. Özünə məxsus tərzdə varsa 4.1-dir. Rabitəli danışırsa, nitq etiketlərindən istifadə edirsə, bu da 2.2-yə. Yox, qani etmədim mənim. Fidan müəllimə. Mənim deyim. Təxminə müəllimə desin. Nitqi dinləyib, anlayır və rabitəli danışır, nitq etiketlərindən istifadə edir. 2.2 idrakdır.
Yəni müəllimə məsəl üçün bayaqları dediyiniz kimi də şeirdə falan neysə deyirsə və yaxud da sual cavab olsun deyirsə uşaq onu dinləyir, anlayırsa və onu dinləyib anladığı tərzdə çatdırırsa bu 2.2-dir. Lakin elə bir ki, uşaq öz tərzində danışırsa, yəni suallara cavab versə 4.1-dir. Ünsiyyət bacarıq göstərir. Demeyelim. Yani sadece uşağın danışığı, benim de sadece Bəli. danışığı, öz fikrini karşı tarafa çatdırması. Bu dört Bəli. nöqtə detaydı. Düz dedi. Sen de müəllimə çok sağ olun. Fidan müəllimə. Aydın oldu mu əziz? Bəli, bəli, müəllim. Deməli Fidan müəllimə. Deyək ki, bağçaya yeni gələn Fidan müəlliməsinin köməyi ilə pilləkənləri qalxır və düşür. Bu hansı standartımıza aiddir? 1.1. Bəli, fiziki hərəkətləri yerinə yetirir. Fiziki hərəkətlər dediyimiz neçə yerə bölünür, 3 yere bölünür. 1.1 fizik hareketler yerine getirir. 1.2 Yox. masa. Əzizim, sualım belədir. 1.1, yəni fiziki hərəkətləri yerinə yetirir. Bizim Bəli. dediyimiz fiziki hərəkətlər neçə yerə bölünür və hansılardır? Kiçik motor, böyük motor, sensör motor. Bəli, bəli, bəli. Təşəkkür, çox sağ olun. Dəmlə Rica müəllimə ederim. qeyd etsin. Böyük motor nədir, kiçik motor nədir, sensör motor nədir? Böyük motor ayaq belden aşağı hərəkətdir. Kiçik motor yuxarı, yəni əl bilək hərəkətləri. Sensor motor da o uşağın qavrayışda əli ilə təması, hiss duyğular Bəli, vasitəsilə. bəli, bəli. Hiss duyğu varsa bu sensör motordur. Deməli, təxminə müəllimə. Uşaq deyir ki, oyuncaqları barmaqları arasında saxlayır, atıb tutur, sil çəkir, oyuncaqları düzür, kəsir, yapıştırır, quraşdırır. Bu hansı motor bacarıqlara aiddir? Kiçik Kiçik yoxsa böyük? motor bacak. Kiçik motor. Bəli. Karandaşdan deyək ki, plastilindən, top və oyuncaqlardan istifadə etməklə uşaq müxtəlif quraşdırma fəaliyyətləri yerinə yetirir. Bu hansı motor bacarıqlara aid olacaq? Kiçik motor. Kiçik motor. Deyək ki, karandaşları belə qoyub, bir karandaş belə, birini belə, birini belə, birini belə qoydu və kvadrat formasını düzəltdi. Yəni, bu uşağın kiçik motorikasını inkişaf etdirir. Bəli. Hərəkət edirsə, böyük motor hərəkətlərə aid nümunələr deyə bilərsinizmi? Məsəl üçün velosipedi sürməyi. Böyük Düzdür, motor. başqa. Məsəl üçün o belə pilləkanlarla qalxmağı. Sonra belə sonra başqa ipin üzərindən hoppanmağı. Hoppanmak, tutulmak, tutmak Bəli. demeyelim, hoppanmak, kaçmak, Evet, atılıp düşmek, kaçmak. Bunlar büyük motor. futbol oynamağıdır. Yani belden aşağı ayak hareketleri, pilekenleri kalkır, düşür, kaçır, yeriyir, hoppanır, atılır, düşür. Bütün bunlar belden aşağı ayak hareketler aittir hansı motor bacaklarımıza? Büyük motor bacakları. Sensör motora nümunə deyə bilərsiniz mi? Sensör motor bacakları o elə sensör təbiət dərsində var. Necə deyim onu? O rəngli meyvələri tanıyır, əllərin sürtərək tərəvəzləri ayrı eləyir. Bəli, bax, gözü bağlıdır uşaq. Bəli. Əllə toxunaraq ona müəyyənləşdirir ki, bu tərəvəz hansı tərəvəzdir. Bəli, hissləriylə, əl, barmaq hissləriylə. Biraz da çətinləşdirib onun rəngini soruşursa, bu sensör Bəli. hərəkət. Bəli. Körde toxunmaq var, hiss üzvləri var. Bəli. Lakin hiss üzvləri varsa, bu sensor motor bacarıqlara aiddir. Çox sağ olun, təşəkkür. Könül Məhərrəmova. Bəli, müəllimə, axşamınız xeyir. Axşamınız xeyir olsun. Qrupa yeni gələn Könül topu, kürəciyi müxtəlif üsullarla atıb tutur. Bu hansı standarta aid? Atıp tutursa bunu əliylə yerinə getirir. Kiçik motorikadır. Fiziki hərəkətləri yerinə getirir. 1.1. Birinci məzmun xəttinin birinci standartına uyğundur. Bu sefer uşaq Əl topu hərəkətləri. başı üzerinde atır. Yani başı üzerinden belə atır ve hansı ki yerden kalkan topu tutur, tutmağa çalışır. Bu zaman hansı hareket, hansı bəli. Belden yukarı hareketten danışırıqsa, bence bu kiçik motor hareketleri olar.
B'den aşağı küçük motor idi. Yukarı. Ha, B'den El kol yukarı tabii. hareketleri. Bəli. El kol B. hareketleri, baş belə. Üz mimikajı belə. Uşak topu öz Bəli, ayağıyla vurur. Bu zaman. bu zaman böyük motor bacarıqları da artıq böyük Topu hərəkətlər. eliyle vurur. Əliylə o da kiçik motorika Yani basit bacarıqları, hərəkətlər. topu elle vurursa, deyelim ki basketbol oynuyor. Elle topu vurursa bu küçük motorikadır. Ama topu ayağıyla vurursa büyük motorikadır. Böyük motorika. Bu ise büyük motorika olacak. Düzdür. Uşak öz dəsmalından istifadə edir, öz şəxsi əşyalarından istifadə edir, öz Bəli. qarağından, burun dəsmalından istifadə edir. Bu zaman Deməli, gigiyena qaydalarını bilir. 1.2-nin belə bacarıqlarını, tələblərinə əməl edir. Masa arxasında davranış və gigiyena qaydalarını əməl edir. Birinci məzmun xəttinin ikinci standartını əməl edir. Öz əşyalarını tanıyır, istifadə edir. Özünə xidmət vərdişləri nümayiş etdirir. çok güzel. Öz əşyalarından istifadə edir. Bəli. Deyək ki, qrupa yeni gələn Davud öz his üzvlərinə qulluq edir. Deyək ki, gözlərinə, burnuna, dilinə, qulaqlarına, dərisinə Ha. qulluq nümayiş etdirir. Nə ağıllı uşaqdır. Bu hansı standartın tələbidir? Öz değer ise bu da yəqin 1.2 mənimə. Ama sensör var diye biraz tereddüt kaldım. Toxunur 1.1 mi? 1.2 mi? Yani qulluq edir. Özünə xidmət varsa 1.2 ama toxunur diye bilmirəm. Yani Ama o da 1.1 demeli ki bir ola bilen. his üzüleri bizim dediğimiz his üzlerimiz gözlerimizdi, burnumuzdu, Aha. dilimizdi, kulaklarımızdı, derimizdi mermer. Bəli, Harada duyğu gördük orqanı. onu götürebilmeli ki. Deyir ki his üzülerine kulluk edirse bu uşağın böyle kaydaları değil mi? İki nöqtə üçü deyirsə sensör Karıştırmayın, karıştırmayın, könlümde herem var. Neyse. Bəli. His üzlerine kulluq edir. Qulluq Gözüne gel. edirsə özünə xidmət, onda 1.2 məlumə, özünə xidmət 1.2 vərdişlər. de gigiyena kaydaları var Bəli. bak. Bu Gigiyena sensör kaydaları olduğuna görə çaşdım biraz. orada Bəli. hisler varsa yani o dəqiqə çaşmayın da. Bakın mahiyyatına bakın. Toxunmaq olduğuna görə müəllimə Ve fikrim ora getdi. diqqətli Bəli. olmak lazım. Teşekkür ederim. Çok sağ olun. Sağ olun müəllim. Gülay müəllimə, akşamınız xeyir. Hər vaxtınız xeyir müəllimə. Uşaq, təhlükəli situasiyalarda necə davranmaq lazım olduğunu bilir. Ehtiyatlılıq nümayiş etdirir. Bu 1.3 fiziki inkişaf məzmun xəttimizin 3 1.3 standartına əsaslanır. Kəsici dişici alətlərdən istifadəni bilir. Zəlzələ zamanı, yanğın zamanı, hər hansı bir uçqun zamanı etmək lazımdır. Hansı qaynar xəttə zəng etmək lazımdır? Bu barədə məlumatda olur. Çok güzel. Deyək ki, uşaq vətəni haqqında, ailəsi haqqında məlumat verir. Bu hansı inkişaf sahəmizə aid olacaq? Hansı standarta aid olacaq? Sosial emosional 4.1 Nəyə 4 diqqət edin? özü haqqında məlumat, vətəni haqqında məlumat buna uyğun ola bilər. Yox. Uşağın özü haqqında deyək, vətəni haqqında məlumatları, daha çox vətəni haqqında deyək, heç özünü qarışdıracaqsınız. Hansı məşğələmizə aiddir? Vətəni haqqında, ailəsi haqqında. Əslində bunu testdə işləmişdim, sadəcə yadımdan çıxdı bir anlıq. Ətraf aləmlə tanışlıq məşğələsidir. Etraf edelim tanışlıq. Və ətraf aləmlə tanışlıq məşğələsi hansı standartımıza aiddir? Etraf halini tanıştık. İdraki inkişaf sahesinin 4.1, 2.1. 2.1'dir. Uşaq müşahidə etdikləri barəsində danışır. Baxın, müşahidə etdikləri əsasında danışırsa. Müşahidə etdikləri əsasında danışır. Burada yine 4.2 bir aiddir. Müşahidə varsa mənimlə, müşahidə həmişə ətraf aləmlə tanışdıq, yadınızda saxlayın. 2.1, 2.1 Və aiddir. 2.1 müşahidə edir nəyi? Deyək ki, əşyaları, obyektləri. Hadisələri müşahidə edir. Obyekt, eşya, hadisə harada varsa bu ətraf aləmi tanışlıqdır. İki nöqtə. Aha.
Bir Bir standart. daha. Bəli, 2.1 standart. Bilmiyorum, rəqəmlərin yerini qarışdırdım. Hə, diqqətli olmaq lazımdır. Üçüncü məzmun xəttimizin əsas standartları hansılardır? Üçüncü məzmun xəttimiz əsasən estetik yaradıcı inkişafdır. İki standartı var. 3.1 sadə bədii yaradıcılığı bacarır. Yəni bunun 3.1-in də bura aid olan məşğələlər təsvir incəsənət məşğələsi, musiqi məşğələsidir. Təsvir incəsənət məşğələsinə aiddir rəng çalarlarını bir-birindən fərqləndirir, ayırır. Musiqi məşğələsi isə musiqiyə aid belə deyək, notları bilir, musiqi alətlərini bir-birindən fərqləndirməyi bacarır. 3.2 isə sadə əməklə məşğul olmağı bacarır. Bura aiddir fərdi əmək, kollektiv əmək. Daha sonra fərdi əmək və kollektiv əmək, həmçinin əmək özü fiziki mədəniyyət məşğələsində də vardır. Onları fərqləndirmək üçün əgər uşaq özünə xidmət əməyi edirsə, bu fiziki mədəniyyət məşğələsinə aiddir. Yox, əgər əmək təbiətlə və təsərrüfat məişətlə əlaqəli idirsə, bu estetik yaradıcı inkişaf sahəsinin 3-2 standartına aid olur. Yəni yaradıcıya aid olur. Bəli, əmək bacarıqlarını. 3-2 əmək bacarıqlarını. Aid olur. Bacarıqlarına aid olur. Çox gözəl. Təşəkkür. Heyran Siz sağ müəllimə. olun. Axşamınız xeyir müəllimə. Axşamınız xeyir. Uşaq müşahidə etdiyi şəkillərin məzmununa uyğun nağıl danışır. 2.1 müəllimə. Nə üçün 2.1? Danışır varsa, yəni bilə yadımda saxlamışam, danışır varsa, yəni biz bunda 2.1-i götürürük. Bəlkə danışıq 2.2 idi, nitqi dinləyib anlayır və biraz danışır. Və yox müəllimə. Bəli, 2.2. 2.1 mi, 2.2 mi Heyran müəllimə? Mən bir də sualı təkrarlayın, zəhmət olmasa. Uşaq şəkillərin məzmununa əsasən hekayə ya da ki nağıl danışır. Və 2.2 nitqi dinləyib anlayır, rabitəli danışır. Nəhayət ki, düzgün qərar verdi. 2.2-dir. Nitqi dinləyib anlamasıdır uşağın. Bəli. Uşaq ümumiyyətlə baxın, şeir danışırsa, şeir söylərsə, nağıl söylərsə, bunlar hamısı aiddir nəyə? Bəli. Dinləyib. Adlandırır, danışırsa 2.1'dir, fərqləndirir, adlandırır. Hamısı, yəni bunlar idraki inkişafa aiddir. Yəni bunu belə yadına saxlamışam. Bir musiqiyə aiddirsə, rənglərə aiddirsə, fərqləndirmə, bu aiddir 3.1'ə. Çox yaxşı. Bəs ay Heyran müəllimə, qrupa yeni gələn Heyran bütün uşaqlarla münasibət zamanı buyurun, çox sağ olun, xahiş edirəm kimi etiketlərdən istifadə edir. Bu hansı standartımıza aid? 2.2 nitketlerinden istifade nitketlerinden istifade edir. Etiketlərdən istifadə edir. 2.2 standartına aid olacaq. Bəli, 2.2 standartına aiddir. Uşağın hərfləri, səsləri tanıması, hərfdən deyək ki, sözün yaranması, sözdən cümləni, cümlədən hekayə nağıl qurması hansı standartın Aa, tələbləri? bu da 2.2'ye aiddir mən. Nitki Hansı dinləyirəm. məşğələnin dağıtıdır? Savad təlimi məşğələsinə aiddir. Savad təlimi, hərf varsa, səs varsa, bunlar savad Bəli. təlimi məşğələsinə aiddir. Savad təlimi Bəli. məşğələsinə aiddir. Çox sağ olun, təşəkkür. Mən üzr istəyirəm. Bugün mən gözlüyüm Məhməd şeyi hamı qutarsın. Mən bazar gün mən de iştirak edeceğim diagnostik qiymətləndirmədə. Ama buna göre biraz heyecanlıyam. Çünkü mövzuları mən bilmirdim ki, yani bunda iştirak edeceğim diye. Çünkü mən sınaqda adım gəlməmiş diye biraz rahatıydım. Ama Sizde indi işe mövzular kabul değildi Heyran Hanım. necə? Sizde işe kabul değildi. İşe kabul hazırlığı değil. Oldu Məhməd. Onu da hazırlaşıram. Ama mən həm də əvəzçi tərbiyyətçi kimi işləyirəm. Aha, aydındır. Hiç narahat olmayın. Hiç ha, hiç. Yani diagnostik qiymətləndirmə birinci asanda olacak. O bildiklerini yazsanız kifayətdir. Lap belə Eləmi? asan Oxumalı olsanız lazım. bile. Neyse Oxumalı. yazmasanız bile hiç narahat olmayın. Məlmə, bu üzr istəyirəm sözünüzü kəsirəm. Bu mövzula biraz narahat oluram da günlər yaxınlaşır deyə. Yeni mövzu öyrənim yoxsa onun əvəzinə test işləsəm daha məsləhət biləriniz mənə. Heç eləməyin. Heç eləməyin. Öz axanda davam edin. Çünki bu 5 günün, 5 gün nədir? Bugün ikinci gündür, altıncı gündür, sizdə 19-udur. Aha, Bu 3 bugün gün
Yani siz özünüzü daha da yükləsəniz, psixoloji olaraq yükləneceksiniz. Ve bildikleriniz de tormozlanacak ki, neyi bildim, neyi bilmedim, Sınavı karıştıracaksınız. işledim benim Ve sınavda. sınavına devam edin. Sınavda 40'ını yazabildim. Evet, İnşallah səhv düzü aparmaz da yəqin ki. Məncə ben aparmır de yo müəllim. aparmayacağım. Ben de. Böyle bir şey var. Şimdi size aidiyatı yoktu. Bu grup işe kabul grubudur. Ben bunu diagnostik gruplarımda qeyd edirəm ki, diagnostikin neticesi yaxşı olsa siz sertifikasiyadan korkun. Ki sertifikasiya çətin olacaq. Mən bunu həmişə demişim. Diagnostik imtihanı keçirtməkdə məqsəd nədir? Elə işdən tələbələrin bilik səviyyəsini yoxlamaqdır ki, bu müəllimlərin bilik səviyyəsi hansı dərəcədədir? Ona əsasən də sertifikasiyanın sualları tərtib olunacaq, hazırlanacaq. Hamı yüksək nəticə göstərsin. Deyəcəklər ki, bunlar əjdahadır. Bunlar hər şeyi yaxşı bilir. Deməli, nə etmək lazımdır? Sertifikasiyanı çətinləşdirmək lazımdır. Ona görə də işte, o nəticənin ümumi aşağı olmağından heç nigaran olmayın. Ne daha da sevinin ki, Bunu bəzi səviyyə. müəllimlər başa düşmür müəllimə. Neçə aydır qoşulurlar, elə bilirlər yaxşı şeydir, yüksək nəticə göstərməkləri. Bilirsiniz nəyə görə onları qınamayın. Çünki müdiriyyət tələb edir. Müdiriyyət istəyir ki, hər bir müəssisənin müdiriyyəti istəyir ki, öz müəssisəsi yüksək səviyyədə imtihanda Müdür nəticə əldə etsin. Bəli, altta da bəli. ödənilmə hazırlıqlar da. 60 sala 950 cavab verən müəllimələr var idi. Deyək ki, Müdürəm nə deyir, üzr istəyirəm. Deyir ki, siz hazırlaşırsınız deyir Eyran müəllimə. Müqədə. İndi deyir ki, siz deyir görüm deyir diaqnostik qiymətləndirmədə nə yazırsınız. Biraz da həyəcanlandırır məni. Yox, Deyirəm ki, yox. mən Gətiyən həyəcanlanmayın. Yəni, mən diaqnostik imtihanı geçsəm, heç yazmaram da. Suallara baxaram, tanış olaram, heç yazmaram da. Çox sağ olun müəllimə. Çox rahat oldum. Çox sağ olun. Sağ olun. Siz de sağ olun, yaxşı olacaq, narahat olmayın. İmtihandan çıxan kimi mənə şəxsi də sualları yazacaqsınız. Unutmayın bunu. Baş Hamı bunu. yaxşı deyir, sonra yazan az olur ki, ay, imtihandan canım qurtardı. Nuranə müəllimə heç kəsin də yadına düşmür. Ki, bu müəllimə demişdi, axı sualları göndər. Bir imtihanı verdilər, qurtardı. Yox, elə eləmiyim. Birinci çıxan kimi mənə sualları göndərir. Yaxşı İnşallah. olacaqlar. İnşallah. Fatimə müəllimə. Axşamın xeyir. Axşamınız xeyir. Deməli, biz inkişaf sahələrini qəşəngcənə ümumiləşdirək. Birinci inkişaf sahəmizin standartlarını siz deyin, mən yazıram. Birinci deyin. Birinci inkişaf sahəmiz necə Birinci adlanır? sağlamlık ve təhlükəsizlikdir. O da müəllim 1.1 fiziki hərəkətləri yerinə yetirir. 1.2 masa arxasında davranışı ümumi gigiyenik qaydalarına əməl edir. 1.3 də təhlükəsizlik qaydalarına əməl edir. Sonra deyim, İkinci davam edeyim inkişaf müəllimə. sahəmiz necə adlanır? İkinci inkişaf sahəmiz. İdrakı inkişaf sahəsi. İdraki inkişafın neçə əsas standartı var, hansılardır? 3 tane əsas standartı var. Əşya və hadisələr haqqında ilkin təsəvvürə malik olduğunu nümayiş etdirir. Bu 2.1-dir. 2.2 nitqi dinləyir, nitqi etiketlərindən istifadə olunur, rabitəli danışır. Sonra 2.3 sadə riyazi əməliyyatları yerinə yetirir. Çox yaxşı. Bəs bizim üçüncü şəxsimiz necə Sonra adlanır? üçüncü estetik ve yaradıcı inkişafdır. Bunun da iki standartı var. Yani 3.1 sadə bədii yaradıcı bacarıqlarını nümayiş etdirir. Bir de sadə əmək bacarıqlarını nümayiş edir. Bu da 3.2. 3.3 olmur. Yani yeganə standartdır ki, yani estetik yaradıcı 3.3 olmur. Sonra Düzdür. dördüncü gəlir emosional inkişaf. Bu da dördüncü standartımızdır. Yani 4.1 əsasən bu ünsiyyətlə bağlıdır. Yani ünsiyyət bacarıqlarını nümayiş etdirir. 4.2 sosial həyatla bağlı bilik və bacarıqları yani özünə məxsus tərzdə bildirir. Sonra 4.3-də hörmət, dözümlülük, toleranslıq nümayiş etdirir. Düzdür, çox yaxşı. Çox gözəl. Müəllimlər, bütün inkişaf sahələri baxın, bu rəqəmlərə əsaslanır. Biz, yəni siz bugün inkişaf sahələri üzrə bu əsas standartları əla bilməlisiniz ki, əla, çox gözəl bilməlisiniz ki, gələn dərsdə siz əsas standartı, alt standartı, elə inteqrasiyanı tam dərindən öyrənəsiniz. Ümumi təlim nəticəsini tam dərindən öyrənəsiniz.
Aydındır mı? Bunu bu gördü de. Ama kısa konkret ezberlemekle yok ha. Mahiyetinde bilmek şartıyla. Biz bilmeliyiz ki 1.3 tehlikesizlikte. Bu tehlikesizlikte söhbet neden gedir? Ya da ki 4.3'tü. Hürmet de özüm tolerantlıktı. Onu genişlendirmek lazımdı ki söhbet neden gedir ve özürlü hesap edin. Ve her bir meşgalenin hansı standart ait olduğunu siz bugün su kimi bilmelisiniz. Vurma cedveli kimi bilmelisiniz. Yaxşı. Olar bitireyim. Olar. Bayağı bizde müəllimə sual vermişdi özünə xidmət əməyi. Bir de ki, müəllim 3.2-yə aiddir. Məsələn, burada dedik ki, əgər sadə əmək bacarıqları nümayiş etdirilməsi varsa, yəni burada iş varsa, yəni uşağın əmək, kollektiv əmək iştirakı varsa, bu 3.2-yə aiddir. Biz dedik. Məişət əməyi, məsəl üçün, təbiət əməyi, özünə xidmət əməyi olsa, bu da 3.2-yə aiddir. Yəni biz sonra dedik ki, özünə xidmət əməyi həm fiziki inkişafa aiddir, həm də estetik və yaradıcı inkişafa aiddir. Belə deyik, deməli. Bəli. Burada ama siz burada bunları ayırmak için siz dediniz ki, məlum ki, sizin bir dəfə, ki, laf üç dəfə bizə keçəndə dediniz ki, əgər uşaq geyinib soyunarkən tərbiyəçi müəllim ona kömək eləyirsə, bu fiziki inkişafa aiddir. Əgər sonra bu son tərbiyəçi müəllimi kömək eləyirsə, bu fiziki sonra dedik ki, siz dediniz ki, bəs nə var? O estetik yaradıcıya aiddir. Yəni, onda estetik yaradıcıya aiddir deyəndə, yəni uşaq başqa əmək varsa, onda 3.2 olacaq. Siz bunu demişdiniz. Laf birinci dəfə keçəndə onları qeyd eləmişdim deyə o özünə Sualınız nə xidmət oldu əməkdir. sana? Mən biraz başa düşmədim sözün açığı. Biraz izah Sualım o idi ki, müəllim, indi biz dedik ki, əgər uşağın geyin sonucu müəllim kömək eləyirsə, bu şeydir. Özünə xidmət əməyidir də, dedik ki, 3 nöqtə Fərqi yoxdur. Fatma 3 müəllimə, baxın, belə bir şey var. Müəllimin mən köməkliyi oldu, uşağın sərbəst şəkildə geyinib soyunmağı oldu. Heç fərqi yoxdur. Ancaq uşağın geyinib soyunmağı varsa, bu fiziki inkişaf. Əməyin başqa heç bir növü yoxdur. Ancaq geyinib soyunmağı var. Yəni ancaq özünə xidmət əməyidir. Bu fiziki inkişafdır. Özünə xidmət əməyi ilə bərabər başqa əməyin də bir növü varsa, müəllim oldu olmadı. Bu estetik və yaradıcı. Bu qədər qısa konkret. Ha, yadımda heyrət saxlayın. Eləmə məlum. Bəli, Ha. bəli. Belə. Bu Başa qayda düşdüm. yadımda saxlayın. Əlavə kiminsə bu mövzu ilə bağlı nəsə sualı varsa mənimlə buyurun. Nəyi başa düşmədiniz? Bir de bu kitabda müəllim yazılı ve idrak inkişafı sahəsinin böyle çerçeveler çəkilir. Onu mütləq hamısını okumalıyıq. Hamısını oxuyun. Hə. O dediyiniz məzmun standart Yəni cədvəl deyirsiniz də yəqin ki. ha, təcrübəli, ha, Onu oxuyun, oxuyun. Əzbərləməyin, oxuyun. Oxuduqca mahiyyətini əks etdirin, əlaqələndirin. Baxacaqsınız ki, bax dediyimiz məsəl üçün fiziki hərəkətlərin ki, həmin cədvəlini oxuduz, təhlükəsizlik daha doğrusu fiziki hərəkətlər yox. Baxacaqsınız ki, bütün o standartlar hamısı təhlükəsizliyə aiddir. Ya da ki, masa arxasında davranışın hansı ki, cədvəlinə uyğun olan hissəsini oxusanız, baxacaqsınız ki, hamısı masa arxasında davranışa aiddir, hamısı gigiyena qaydalarına aiddir. Mahiyyətini dərindən quru quru oxuyub fikriniz orada burada olmasın ha. Oxuduqca testi de mahiyyətini düşün. düşəndə qabağımıza çıxdığı sözü onu oxusaq yadımıza düşəcək de O deyəlim ki. dəqiqə bəli yadınıza düşəcək ki söhbət Müəllimə, standart. olar bir sual verim. Bəli. Müəllimə, uşaq əlində məsəl üçün kağızı cırırsa, bu hansına aiddir? Məsələn. Parçalara ayırırsa. Uşaq kağızı parçalar arası onun motorikasıdır o. Götürə bilərik fiziki hərəkətləri, onun kiçik motor bacarıqları. Başqa yerdə Parçalara ayırır ve yapışır. Belə bir sual düşmüşdü. ayırır və yapışdırır. Bəli. Hə, bu artıq yapışdırma varsa bu uşağın sürü fəaliyyətlə bağlı olan bir bacarığıdır. Bu zaman olacaq 3.1. Ha. Müəllim, Aa. bir sual da mən vereyim. Olar. Müəllimə, sadə təsvirlər çəkir 3.1-dir. Sadə xətlər çəkir 1.1-dir. Niyə sadə Yox. təsvirlər 3.1-dir? Orada kiçik motorika yoxdur. Sadə xətlər çəkmək ancaq 1.1 ola bilməz.
sadə xətlərin çəkilməsi həm də təsviri fəaliyyətlə bağlıdır. 3.1-dir. Rəsimdir. Rəsimlə bağlı uşaq xətt çəkirsə, bu necə onu biz ancaq fiziki 1.1 götürə bilərik ki? Bəli. Müəllimə, onda rəsimdir, qurulaşdırmadır, applikasiya varsa 3.1-dir də elə. Mütləq gözü bağlı. Axı bunlar təsviri fəaliyyətə aiddir. Biz neçə dəfə deyirik təsviri fəaliyyət 3.1-dir. Təsviri fəaliyyət 3.1-dir. Bizim dediyimiz rəsim, yapma, quraşdırma, applikasiya hamısı təsviri fəaliyyət məşğələsinə aiddir. Gözü bağlı 3.1-dir. Müəllimə, olar, bir sual verin. Siz de sağ olun, olar. Müəllimə, inkişaf sahələri didaktik prinsiplər 100 dənəlik test atmışdı tezsiz qrupa. Onu mən işlədim. Orada yenidinci sual var idi. Orada uşaqlar qumdan oynayırdı. Maşın falan da vardı, iqruşqalar var idi. Orada cavab 3.1 idi. Estetik və yaradıcı inkişaf, sadə bədii yaradıcılıq çıxmışdı cavab. O niyə 3.1 çıxmışdı? Mən onu heç cürə başa O düşmədim. Yapma ilə bağlıdır. Uşaq qumdan istifadə edir, yapma ilə bağlı olduğu üçün. Plastilin yoxdur axı. Nə yox? Mən ona baxdım, baxdım. Plastilin, yəni yapıcı, qumdan elə bir şeydir. Axı, yalnız qumdur. Su tökəndə bərkiyir də, istənilən forma yo, alır. Yox, yox, təsviri fəaliyyət məşğələsidir. 3.1-dir orada. Hə, mən o onu heç cürə gələn dərsdə baxdım, baxdım, baxarıq başa düşmədim. Gələn dərsdə baxarıq olar. Oldu müəllimə, çox sağ ol. Müəllimə, mən də qumu sensorla bağlı götürürəm ki, mən də quma yəni sensor toxunur da. Fikirləşmişdim 1.1 amma yox idi cavab. Yəni baxın müəllimlər, bayaq mən dedim ki, bütün hərəkətlərdə kiçik motorika var, amma biz hamısını götürə bilmərik yaxud kiçik motorika. Axı uşaq orada quraşdırma edir. Necə biz onu ancaq heç toxunur? Cavab yox idi məncə 1.1. Necə onu biz fiziki hərəkət götürə bilərik ki, o boyda quraşdırmanı qoyub biz onun toxunmağını götürürük? Yox. Mahiyyətinə baxmaq lazımdır. Hə, belə götürəndə riyaziyyat da məsələn 2.3-də də riyaziyyatı uşaq tutaq ki yazırsa, onda da bir fiziki, Bəli. Az da olsa bir fiziki hərəkət var da. Uşaqlar heç nə yoxdur. Parmaqları. 3 üstə gəl 7 yazır. 3 Hə, üstə gəl 4 yazır. Parmaqları. Yenə də motorika var da biz bunu götürüb necə motorika var, hərəkət yazıb götürə bilərik ki? Axı bu qısa konkret məntiqlər təfəkkürdür. Ona görə də mahiyyət, əsas odur ki mahiyyətinə baxaq. Bu qədər müəllimlər. Əlavə sualınız var mı inkişaf sahələrlə bağlı? Öyrəndinizmi inkişaf sahələrini? Mən üzr istəyirəm. Əla. Kontur üzərində kəsib yapışdırma var. O fiziki hərəkətlərə aiddir, fiziki inkişafa aiddir. Bilirsiniz kontur üzrə nədir? Kontur üzrə odur ki, belə bir yarpaq verilir bizə. Mən. Bu yarpağı uşaq kontur, kontur bax bax o xətlər üzrə kəsməkdir. Xətlər üzrə kəsməyi uşaq bacarırsa o onun motorikasıdır. Mən selülit kəsimdə bu deyiləmi? Daha yeri gəldi. Silüolit kəsimdə eyni buna deyirlər. Bəli, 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 bəli. Uşağın o kiçik motorikasına aiddir. Qarşı tutma el əzələləri. Bəli, bəli. 1.1 aiddir, fiziki hərəkətlər aiddir. Kontur üzrə kəsimdir. Belə. Sağ olun müəllim. Gecəniz xeyir. Gecəniz xeyirə qalsın müəllimlər. Mən baxım görüm harda necə. Aha, oldu. Gecəniz xeyir. Gecəniz xeyir. Müəllimlər.